Azərbaycan Milli Olimpiya Komitəsinin 8-ci hesabat seçki baş məclisi keçirildi. Əslində bu iclas ötən ilə nəzərdə tutulmuşdu. Bildiyiniz kimi bu tədbiri hər yay Olimpiya oyunlarından sonra təşkil edirik. Lakin pandemiya ilə əlaqədar həm Olimpiya oyunları, həm də hesabat tədbirimiz təxirə salındı. Bu sözləri yenidən Milli Olimpiya Komitəsinin vitse prezidenti seçilən Çingiz Senzadə deyib. Pandemiya ilə əlaqədar iclasın onlayn formatda təşkil olunduğunu bildirən Çingiz Senzadə tədbirdə komitənin 112 səlahiyyətli nümayəndəsindən 105-inin qoşulduğunu vurğulayıb. O qeyd edib ki, hesabat məruzəsi dinlənildikdən sonra səsə qoyularaq qəbul olunub və yeni seçkilər keçirilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev yenidən Milli Olimpiya Komitəsinin prezidenti seçilib. Həmçinin İcraiyyə Komitəsinin yeni tərkibi də müəyyənləşib. Komitənin işinin səmərəli olması üçün mövcud say tərkibi bir qədər azaldılıb və üzvlərin sayı 17-dən 11 endirilib. Ən böyük hədəfin Paris 2024 yay Olimpiya oyunlarında uğurla çıxış etmək olduğunu deyən komitənin vitse prezidenti yarışa 3 ildən də az vaxt qaldığını vurğulayıb. Hazırlıq dövrü başlamalıdır. Mən hesab edirəm ki, yeni ildən başlayaraq yeni heyətdə həm İcraiyyə Komitəsi, həm Milli Olimpiya Komitəsinin icra aparatı, belə deyək, növbəti Olimpiya oyunlarına hazırlığa başlanacaqdır. Yəni, eyni zamanda Gənclər və İdman Nazirliyi ilə ki, birgə, yəni biz yəqin ki, hazırlıq proqramları hazırlayacaq. Yəni, təcrübə var, biz bilirik bunlar necə olmalıdır. Əsas odur ki, mən bir də təkrar, pandemiya bizə mani olmasın. Şərait normal şərait olsun, yəni biz bu xəstəlikdən uzaq olaq, əgər normal şəraiti yarada bilsək, yəni biz Paris oyunlarına yaxşı hazırlaşa biləcəyik. Baş məclisdə həm də təftiş komissiyasının hesabatı da təqdim edilib, həm İcraiyyə Komitəsinə, həm də təftiş komissiyasına yeni üzvlər seçilib.